Vüqar müəllim, hesablama palatası növbəti hesabatını təqdim elədi. Bu ilin hesabatı əvvəlki illərlə müqayisədə nə ilə fərqlənir? Hesablama palatası qanunun tələbinə, eyni zamanda beynəlxalq tələblərə əsasən ildə bir dəfə ən azı Milli Məclis öz fəaliyyəti haqqında hesabatı təqdim etməlidir. Mən bu ilin təqdim edilən hesabatını iki əsas hissəyə bölərdim ki, əvvəlki illərdən fərqli. Bunun biri onun təqdim etmə dili və formasıdır. İkincisi isə həmin hesabatda fəaliyyət göstəricilərin daha informativ və açıq şəkildə, şəffaf şəkildə verilməsidir. Bu ən böyük fərqli iki əsas məsələdir. Qeyd edərdim ki, bu il hesabatda əvvəlki illərdə olmalı bəzi məsələlər də qeyd edilib. Bunlardan birincisi bizim özümüzün zəif tərəfləri və təkmilləşməli olan sahələr göstərilmişdir. Bir, ikinci, hər bir adət növü üzrə əhatə dairəsi, sayı, onun yeni və ya təkrarlanan olması, ümumi adətə nisbəti və s. məsələlər əks olunmuşdur. Eyni zamanda bu hesabatda ilk dəfə olaraq biz 2023-cü ildə görəcəyimiz işlərin siyahısı da daxil edilmiş. Naxçıvan Muxtar Respublikasının dövlət büdcəsinin auditi ilə bağlı yerli qurumumuzun apardığı auditin nəticələri də əks olunub və s. Maliyyə pozuntularının məbləğində elə bil ki, əvvəlki illərlə müqayisədə artım müşahidə olundu. Bu nə ilə bağlıdır? Qurumlar daha da pis işləməyə başlayıblar, yoxsa sizin audit prosedurları təkmilləşib? İlk əvvəl deyim ki, biz hər il audit etdiyimiz təşkilat qurumların sayını artırmağa çalışırıq. Özümüzün ştat sayının məhdud olmasına baxmayaraq, auditin predmetini və obyektlər baxımından artımına çalışırıq. Çıxışımda da, o cümlədən hesabatda da qeyd elədim ki, nəzarət tədbirlərinin ümumi sayının 60,4% yenidir. Cəmi 39,6% ikinci və daha çox audit tədbirlərinin nəticələridir. Burada bəzi nəzarət o obyektlərində müsbət nəticələr də var. Belə deyək, müsbət dedikdə daha az pozuntuya yol verilmişlər də var. Aydın məsələdir ki, biz audit prosedurlarını daha da təkmilləşdirmişik, hesabat verməklə bağlı qabaqcıl təcrübələri də öyrənməyə çalışmışıq. Amma bir mənalı şəkildə deyə biləcəyim ki, artmışdır. Bunun müqayisə olunan predmetlər müəyyən qədər fərqli olduğu üçün bəzi təşkilatlar, qurumlar var ki, onların maliyyə intizamının güclənməsinə çox ciddi ehtiyac vardır. Bunu demək istəyirəm. Palatanın fəaliyyətinin nəticəsi üzrə keyfiyyət göstəriciləri hansılardır? Məsələn, bir çox millət vəkilləri burada bərpa edilən vəsaitləri qeyd edir. Siz bu fikirlə nə dərəcədə razısınız? Həm kəmiyyət göstəriciləri var, həm keyfiyyət göstəriciləri. Keyfiyyət göstəriciləri daha maraqlı və belə deyək, nəticə yönümlü bir məsələdir. Keyfiyyət göstəriciləri ali audit orqanlarının fəaliyyətinin ölçülməsi ilə bağlı SAI-PNF deyilən ölçmə indikatorları var. Bu təxminən 200-ə yaxın indikator var. Biz bu il onun 90-ından istifadə etmişik. Bizim ölkənin mövcud maliyyə idarə etmə sistemi və dövlət audit sistemi ilə əhatə edə biləcək 90 indikatordan istifadə etmişik. Və bunların heç birində bərpa ilə bağlı məsələ yoxdur. Bərpa yalnız keçmiş postsovet ölkələrində daha aktualdır. Biz də bunu öz yeni qanunumuzda salmışıq. Məsələn, postsovet ölkələrinin biz 12-sini təhlil etmişik ki, ümumi əhatənin, ümumi pozuntulara nisbətin və ümumi pozuntuların ümumi bərpaya nisbətin biz heç bir ölkədən geri qalmırıq. Amma bu qürur verici, göstərici deyil. Mənim yadıma düşür, 2021-ci ildə sizdən bir müsahibəmiz olmuşdu və o müsahibədə siz demişdiniz ki, işğaldan azad edilən ərazilərə çəkilən xərclərin auditi aparılacaq. Deyəsən, ötən il bu istiqamətdə ilk addım atıldı. Bəli, 2022-ci ildə biz işğaldan azad olmuş ərazilərdə 4 uyğunluq auditi aparmışıq. Uyğunluq auditinin aparılmasının əsas məqsəd çəkilən xərclərin, istifadə edilən vəsaitlərin normativ hüquqi aktlara, tələblərinə nə dərəcədə uyğundur. Yəni, meyar var. Burada biz maliyyə və yaxud səmərəli auditin aparılması mümkün deyildir. Uyğunluq auditi formasında apardığımız iki auditin nəticəsindən biz büdcəyə 1,4 milyon manat bərpası nail olmuşuq. Bir audit pre-audit formasında aparmışdır. Yəni, işlər başlanmamışdan, vəsait xərclənməmişdən qabaq. Amma bu pre-auditin nəticəsi bizi tam qane etmədiyi üçün, belə deyək, sənədləşmələr işi
tam ve vaxtında tələb olunan səviyyədə olmadığı üçün biz audit olunan quruma kollegiya qərarımızı göndərmişik ki, vəsaitin istifadəsi ilə bağlı ilkin hazırladığı sənədlər tam və dolğun səviyyədə deyildir. Bir audit nəticəsi isə sənədlər orada da tam yekunlaşmadığı üçün həmin audit təxirə salmışıq, cari ildə aparılması gözlənilir. Ümumiyyətlə, işğaldan azad olmuş ərazilərdə auditlərin aparılması üçün belə hesab edirik ki, biz nəticəyə hazır olduqca həmin auditlərin sayını artırmağa başlayacaq. Deməli, fəaliyyət hesabında iki anlayışla rastlaşdım. Biri səmərəliliyi auditidir, biri də səmərəsiz xərc. Məsələn, adi vətəndaşın başa düşməsindən ötürü mən çox istərdim ki, yenə də asan dilə keçək və elə gəlin sualı da belə qoyaq. Səmərəlilik nədir bu sahədə? Məsələn, hesabatda səmərəlilik termini 52 dəfə, amma uyğunluq termini 47 dəfə təkrarlanır. Səmərəlilik auditi 22, uyğunluq auditi 14 dəfə təkrarlanır. Belə çıxır ki, Dövlət Palata maliyyəsinin hesablanmasında səmərəliliyə daha çox diqqət yetirir. Doğru düşünürəm mən? İlk olaraq bunu qeyd edim ki, səmərəli yaudun biz 2018-ci ildə yeni qanun qəbul edildikdən sonra başlamışıq. Və cari ildə, hesabat ilində 5 audit aparmışıq. Bu, dayanıqlı inkişaf məqsədlərini əhatə edib və əhatə dairəsi də 1 milyard manat vəsaitə əhatə edib. Səmərəlilik dedikdə ilk əvvəl deyəcəyimiz və sadə ifadə ilə işlətdiyimiz ifadə az vəsaitlə daha çox faydalı iş görməkdir. Bəzi inkişaf etmiş ölkələrdə, daha doğrusu bunun sayı da ildən ilə artmaqdadır, səmərəli auditlərin sayının artırılmasına başlanılıb. Ali audit orqanları daha çox səmərəli auditlərinə üstünlük verməyə başlanılıb. Biz də bu sahədə ilk addımlarımızı atmağa başlamışıq. Səmərəli auditin özü müəyyən resurslar istəyir, müəyyən kadrlar istəyir, müəyyən zaman istəyir. Büdcənin bu meyarlar üzərində tərtib olunmasını istəyir. Bizim ölkəmizin də dövlət maliyyəsi sahəsində ilkin addımlar atılmağa başlanmışdır. Və nə qədər çox biz səmərəli yaxud səmərəli sözü hesabatımızda istifadə etsək də, mən deməzdim ki, onun sayı bizdə çoxdur. Bizdə hələlik uyğunluq yaxud ilə daha çox üstünlük veririk. Birinci sualımın cavabında siz Naxçıvanın da adını çəkdiniz. Hesablama Palatasının Naxçıvan bölməsinin fəaliyyəti haqqında deyəsən ilk dəfə də danışırdınız siz. Ümumiləşdirsək nə demək olar bu barədə? Ümumiləşdirsək deyə bilərik ki, Hesablama Palatasının Naxçıvan İdarəsində keçən il aparılan nəzarət tədbirləri 4 əsas nəticəyə gəlib. Bunun birincisi, artırılmış büdcə göstəriciləri əsasında dotasiyanın alınması və sonradan onun istifadə edilməyərək ehtiyat fondlara köçürülməsidir. İkincisi, vahid büdcə təsnifatının büdcə uçotuna ümumiyyətlə əməl olunmaması. Üçüncüsü, daha ağır pozuntu hesab olunan, ümumiyyətlə Naxçıvanda dövlət satın almaları haqqında qanun tədbiq edilməməsidir. Dördüncüsü isə müasibat uçotunun və beynəlxalq maliyyə hesabatlarının beynəlxalq uçotun tələblərinə uyğun aparılmamasıdır. Naxçıvanda aparılan nəzarət tədbirlərinin məqsədi yalnız pozuntuların sayının və həcmi ilə qeydiyyatını aparmaq deyil, ümumiyyətlə bu sahədə, bu regionda büdcə uçotunun dövlət maliyyəsinə yanaşmanın şuurlarda dəyişilməsi və sağlamlaşma ilə yeni yanaşma həm də bundan ibarətdir ki, bundan sonra daha necə etməlidirlər ki, maliyyə vəsaitinin istifadəsində daha nəticəli və qənaətli istifadə olsun. Hesabatın komitə iclasında bəzi deputatların çıxışlarındakı bir sıra qeydlərlə razılaşmadığınızı bildirmişdiniz. Əvvəl, nədir razı olmadığınız məqamlar sualını vermək istəyirəm. Və ümumiyyətlə, Milli Məclisdə Hesablama Palatasının rəhbərinə verilən sualların keyfiyyətində bir dəyişiklik hiss edirsinizmi? Yəni, əvvəlki suallarla müqayisədə daha mükəmməl, daha maraqlı suallar var, yoxsa elə əvvəlki qaydada da suallar? İlk öncə deyim ki, hal-hazırda biz Milli Məclisin plenar iclasından sonraki bir vaxtda görüşürük. Bu dövrdə plenar iclasda verilən sualları mən mükəmməl suallar hesab edirəm. Xanım sədirdən də xahiş etdim ki, məruzə üçün, çıxış üçün yazılmış, lakin zaman baxımından imkanı olmayan millət vəkillərinin də suallarını
çıxışlarını bizə təqdim etsinlər. Hörmətli Sabiə xanım da hər bir millət vəkilinin sualına, təklifinə ayrıca cavab verməyi tapşırmışdı. Biz çalışacağıq ki, bunu yaxın bir zamanlarda edək. Mükəmməl suallar verilib. Suallar iki cür olur. Bir var, hesabatda yazılanları soruşmaq. O demək ki, yazılanları oxumalısan. İkinci suallar isə hesabatdan çıxan nəticə və təklifləri. Yaxşı təkliflər də təqdim edilmişdi. Komitə icrasında bəzi suallar var ki, bu suallar Ali Audit Orqanının mandat və missiyasına aid olmayan suallardır. Bu, Palatanın, ümumiyyətlə, Ali Audit Orqanının fəaliyyəti ilə hüquq mühafizə orqanlarının fəaliyyətinin uyğunlaşdırılması məsələsi, eyni zamanda pre-audit formasında auditlərin sayının artırılması, bunun əhatə dairəsinin artmasına təsir etməsi məsələsi və s. məsələlər. O cümlədən biz qonşu ölkələrdə nəzarət tədbirləri nəticələrinin bizim özümüzün apardığımız nəzarət tədbirlərinin müqayisəsi zamanı ortaya çıxan bəzi fikirlərlə razılaşmadığımızı bildirmək istəyirəm. Vüqar müəllim, mən vaxtaşırı belə təkliflər eşidirəm ki, büdcə üzərində parlament nəzarəti artırılmalıdır, parlament nəzarətinin miqyası genişləndirməlidir. Siz necə hesab edirsiniz? Ümumiyyətlə, parlament nəzarətini büdcə üzərində necə gücləndirmək olar ki, nəticələr daha yaxşı olsun? Nələr olmalıdır? İlk əvvəl deyim ki, əksər dövlətlərdə dövlət maliyyə nəzarət sisteminin bazası parlament nəzarəti üzərindədir. Parlament özünün nəzarəti, parlament qeyri-ixtisaslaşmış qurumdur. O, maliyyə nəzarəti funksiyasını Ali Audit orqanına tapşırır və bu funksiyanı onlar tərəfindən həyata keçirilir. Parlament nəzarətinin güclü olması üçün parlament və palata arasında əməkdaşlığın genişlənməsi və dərinləşməsi mütləq bir şərtdir. Əksər ölkələrdə bu tandem şəkilində parlament nəzarəti, dövlət maliyyə nəzarətinin əsas hissəsi təşkil edir. Hesab edirəm ki, bizdə də bu sahədə əməkdaşlıq genişlənməlidir. Bu, həm əməkdaşlıq özünü iş planına verilən təkliflərdə, Palatanın Milli Məclisə göndərdiyi nəzarət tədbirinin nəticələrinin dinləmələrdə iştirak etməsi, büdcə icrası və rəylərdə Palatanın verdiyi təkliflərin səsləndirilməsi və qəbul olmasına nail olunması və s. Fikir verirəm, adətən kütləvi informasiya vasitələri sizə müxtəlif tədbirlərdə əsasən bu və ya digər yoxlamaların nəticələrini soruşur. Bu barədə suallar verirlər. Mən də yəni kənarda qalmaq istəmirəm. Real televiziyası üçün istərdim soruşum. Hansı yekunlaşmış nəzarət tədbiri barədə məlumat verə bilərsiniz? Amma bir şərtlə ki, eksklüziv olsun. Cari ildə biz təqribən 45 nəzarət tədbiri planlaşdırmışıq. Yəqin ki, il ərzində auditorların hesabat palatası haqqının 20-ci maddəsini əsasən və müvafiq icra hakimiyyəti orqanları, o cümlədə Milli Məclisində təklifləri olacaq. Cari ilin 4 ayında biz Naxçıvan Muxtar Respublikasında Ordubad su elektrik stansiyasının tikintisi, Naxçıvan Muxtar Respublikasının Kənd Təsərrüfatı Nazirliyində dövlət subsidiyalarının verilməsi və Naxçıvan Muxtar Respublikasında hava limanının fəaliyyəti ilə bağlı nəzarət tədbirlərini yekunlaşdırmışıq. Muxtar Respublikanın hava limanında nəzarət tədbirlərinin nəticələri göstərdi ki, gəlirlər, xüsusən nağd vəsaitlərin gizlədilməsi variantları var, xərclərin artıq şişirdilməsi məsələsi var. Bu isə Naxçıvan hava limanının gəlirlərinin doğru düzgün hesabatlarda əks olunmaması məsələsi. Naxçıvan Muxtar Respublikasının Kənd Təsərrüfatı Nazirliyində isə kənd təsərrüfatında fermerlərə verilən subsidiyaların, kəmiyyət göstəricilərinin artırılması hesabından, yəni həm həcmi, həm sayı artırılması hesabından artıq xərclərə yol verilib. Bu, təqribən ümumi verilmiş subsidiyaların 57%-dir. Bu, çox böyük bir məbləğdir. Biz hər iki auditin nəticələrini hüquq mühafizə orqanlarına göndərmişik. Eyni zamanda biz Naxçıvan Ordubad su elektrik stansiyasının tikintisində sərf olmuş vəsaitlərin auditini aparmışıq. Bilirsiniz ki, bu layihə yarımçıq qalıb müəyyən səbəblərdən. Lakin görülmüş işlərin auditi, nəticələri də hüquq mühafizə orqanına göndərməsi üçün bizim üçün əsas verdi və biz o nəticələri də hüquq mühafizə orqanlarına göndərmişik. Demək istədiyim eksklüziv bunlardır. Vüqar müəllim, bu il Heydər Əliyev idi. Deməli, hər bir dövlət qurumu kimi heç şübhəsiz ki, sizin palatanın da fəaliyyətində müəyyən yeniliklər olacaq.
Ne demiyorlar bu barədə? Palata fəaliyyətini bu istiqamətdə necə qurur? 2023-cü il üçün bizim qarşımıza qoyduğumuz hədəflər var. Cənab Prezident tərəfindən Heydər Əliyev ili elan olunub. Heydər Əliyev ilində biz müəyyən fəaliyyətimizdə yeniliklərin tətbiq olunmasına çalışacağıq. İlk əvvəl əlbəttə ki, işğaldan azad olmuş ərazilərdə auditlərin sayını artırmağa, performans auditlərinin sayını artırmağa çalışacağıq. Əlbəttə, auditin sayının tək artırılması əsas məqsəd deyil. Əsas məqsəd nəticə ilə mübarizə deyil, onu yaradan səbəblərin aradan qaldırılması ilə bağlı dövlət orqanlarına, icra orqanlarına yeni təkliflərin verilməsidir. Bununla qabaq preventiv tədbirlər nədən ibarət olmaz, onunla bağlı təkliflərin verilməsidir. Bu il biz eyni zamanda ilin əvvəlində başladığımız iki ali təhsil müəssisəsində sonuncu kurs tələbələrinin dövlət adına marağını artırmaq üçün dərslər təşkil etmişik. Bilirsiniz ki, Dövlət İqtisad Universiteti və Gürcüstan Dövlət Audit Ofis İnstitutuyla bizim üç tərəfli memorandumumuz var. Yaxşı oxuyan tələbələrin içərisində biz seçim edib, onlara əlavə dərslər verib, bizim özümüzdə staj keçirməyə də şərait yaradacaq ki, gələcəkdə öz həmin Azərbaycan gənc oğlan və qızlarını iş yerinin tapılmasına da onlara köməklik göstərmək fikrimiz vardır. Adətən bizim müsahibələrimiz müəyyən mənada fəlsəfi kontekstdə olan sorğularla başa çatır. Ənənəni pozmaq istəmirəm, Ümər müəllim. Dünyada qlobal istiləşmə yeni reallıqlar yaradıb, suya münasibət dəyişir. COVID-19 insandan, cəmiyyətdən, bəşəriyyətdən səhətə, sağlamlığa yeni münasibət tələb eləyir. İşğaldan azad olunmuş ərazilərimiz yeni reallıqlar yaradıb və biz artıq mənəvi ərazimizin də bərpasından danışırıq. Fiziki coğrafi ərazimizin də bərpasından danışırıq. Sizdən belə bir suala cavab istəyirəm. Maliyyə məsələlərinə, ümumiyyətlə maliyyə yanaşmalarına yeni reallıq nəyi diktə eləyir? Yəni, vətəndaş, hüquqi şəxsdir bu, fiziki şəxsdir bu, yeni reallıqda pula, maliyyəyə necə yanaşmalıdır? İlk əvvəl deyim ki, qeyd etdiyiniz təlatumlar, qeyd etdiyiniz kataklizmlər, zaman keçdikcə sürətlənir, yeni reallıqlar, yeni şəraitlər yaranır. Ancaq ilk əvvəl deyim ki, bütün bunlardan asılı olmayaraq, hamımız bir nəfər kimi, xüsusən dövlət məmuru, xüsusən icra orqanlarının rəhbərləri, dövlət vəsaitdən istifadə edən təşkilat rəhbərləri, hamımız dövlət vəsaitinə qənaətli yanaşmanın bizim özümüz üçün, birinci özümüz üçün postulat kimi qəbul etməliyik. Necə etməliyik ki, dövlət vəsaiti qənaətli istifadə edək? Biz nəticəli istifadə edə bilərik, amma qənaətli istifadə etməmək, yaxud qənaətli istifadə edib nəticəsi istifadə etmək eyni anlayışa gəlir. Deməli, biz birinci qənaətli istifadədirsə, ikinci mütləq şəraitdə bu vəsaitin istifadəsindən dövlət, vətəndaş nə fayda qazanır, nə tövfə qazanır. O fayda, verilən nəticə bu dövlətin strateji maraqlarına nə dərəcədə uyğundur? Hər bir dövlət vəsaitinə istifadə edən kəs, şəxs bunu özü üçün birinci qəbul edilməli bir məsələdir. Vətəndaşlarımız onlara göstərilən xidmətlər nə dərəcədə razıdırlar? Axı buna da vəsait xərclənir. Və xərclənən vəsaitin nəticəsində vətəndaş hansı faydanı gördü? Bu bizim əsas keyfiyyət göstəricimiz olmalıdır. Büdcə bu məqsəd üçündür. Siz, mən vergini ondan ötürü veririk ki, vətəndaşa, dövlətə görsən işlərin keyfiyyətli olsun, nəticəsi olsun. Amma bu, qənaətli istifadə nəticəsi. Bu, ikisinin vəhdəti bizim gələcək fəaliyyətimizdə əsas meyar olmalıdır. Mən təşəkkür edirəm, Vüqar müəllim. Belə çıxır ki, suya qənaət nə qədər aktuallısa, vacibdirsə, dövlət vəsaitində maliyyə də qənaət bir mənalı. Minnətdaram, müsahibə görə çox sağ olun. Mən də sizə minnətdaram, çox sağ olun.